Bilirsiniz, Sabunçuda, tək Sabunçuda, ümumiyyətlə Bakı şəhəri, eləcə də, məsələn, Quba rayonundan mən baxdım, bir çox bu rayonlar su altında qaldı. Bunu dünən zaten vurgulamıştım. Baxmayaraq ki, yağan bu yağışı təbii fəlakət adlandırdı. Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov. Eldar Əzizovun bir çıxışı da var, Elnur. Orada videosunu atmışam sənə. Həmin videonu da mən indi Elnura tapşıracağım ki, onu versin. Baxın görün, bu adam heç Azərbaycan dilində danışa bilmir və nə dediyini də anlamır. Söz xatirinə sadəcə söz deyir. Bu adam Bakı şəhərinin icra başçısıdır. Bu adam Moskvanın icra başçısı deyil. Leningradın icra başçısı deyil. Krasnodarın icra başçısı deyil. Soçinin icra başçısı deyil. Dağıstanın icra başçısı deyil, qardaş. Bu adam Bakı şəhərinin icra başçısıdır. Dünən bilirsiniz, orada deyir ki, biz bu gecə yığışacağıq. Gördünüz, gecə nəsə başları qarışıq olub, bu gecə də yığışanmadılar. Bir bəyanat gücləndirdilər, bir bəyanat verdilər. Məsuliyyəti də qoydular yağışın üzərinə. Sən demə, yağış səhv eləyib. Yağış yağmamalıymış. Yağış yağdı. Şəhəri iflic elədi. Hətta prezidentin getdiyi yolu belə iflic elədi. Təsəvvür edirsiniz, ölkə başçısının getdiyi yol iflic oldu. Üzümüz orada, Allah bizi üzümüz orada gördü ki, qonağımız adımız yox idi. Bu ölkəyə bir qonaq gəlsəydi, bir hamur olacaqdıq biz. Qonaq da gələrdi, anlayar anlamaz, girərdi bizimkilər kimi gölün içinə. Gəl buradan çıx, görüm necə çıxırsan. Bədbəxt hadisə baş verdi, dostlar. İki nəfər cavan oğlan dünyasını dəyişdi. Biri çörək paylayan, biri də deyəsən onun yanında köməkçi olub, nə olub? Fəhləşdirmiş deyəsən. İki ailə başsız qaldı. İki körpə uşaqları var. Belə məsələlərdə yanaşmamı aparıram Quran-ı Kərimə. Alnımıza yazılan yazıya bağlayıram. Niyə? Çünki ölüm Allahın əmridir. Harada olsa bu insan öləcəkdir. Evində də otur öləcəkdir, müharibədə də otur öləcəkdir, körpünün altında da bunu yazan Allahdır. Hətta belə bir rəvayət var. Bir nəfər Süleyman Peyğəmbərin yanında oturur, söhbət elədiyi yerdə Əzra gir içəri. Bu rəvayətdir, təbii ki, belə şeylər yoxdur. Gir içəriyə, təəccüblə bu kişinin üzünə baxır. Sonra bu kişi çıxıb həmən gələn adam çıxıb gedəndən sonra kişi Peyğəmbərdən sonra, ya Peyğəmbər, bu kim idi? Deyir, Əzrail idi. Deyir, niyə mənə təəccüblə baxdı? Deyir, bilmirəm valla. Niyə baxdı? Yəqin ki, vaxtın çatıb səni aparmağa gəlibdi. Kişi deyir, ya Peyğəmbər, səndən bir xahişim var. Deyir, məni çox uzaqlara bir yerə apar. Bu, simruq quşuna əmr eləyir. Simruq quşu bunu götürür, tamam, kənar, uzaq bir yerə aparır, salır kişini. Güyə qaçır ölümdən. Kişi gedir simruq quşun belindən düşəndən sonra elə başını qaldırır, görür ki, Əzrail, həmən adam durur bunun qabağında. Kişi orada sual verir Əzrailə, deyir ki, sən mənim üzümə baxıb orada niyə təəccübləndin? Deyir, ona görə təəccübləndim ki, mən sənin canını burada almalıydım. Amma o momentdə ki, girdim mən Peyğəmbərin qəbuluna, yanına, gördüm ki, sən orada olsun, düşündüm öz-özümə ki, mən sənin əkəm, məsələn, bir neçə saatdən sonra canını alacaqım, sən bu qədər uzaq bir məsafəni necə gələsən bura? Mənim üçün də təəccüblü idi. Yəni, insan harada öləcəyini də seçə bilməz, insan harada doğulacağını da seçə bilməz. İnsan anasını da seçə bilməz, insan atasını da seçə bilməz. Bacısını da insan seçə bilməz, qardaşını da, dayısını da, bibisini də bunları seçə bilməz. İnsanın bu məsələlərdə seçim imkanı yoxdur, bu təyinatdır. Hə, yerdə qalan necə yaşayacaq, yaxşı yaşayacaq, pis yaşayacaq, yaxşı əməl edəcək, pis əməl edəcək, namaz qılacaq, oruç tutacaq, nə edəcək? Adam öldürdü, bu artıq insanın öz seçimidir. Və burada qeyri-adi bir şey yoxdur. Bu iki gəncimizin də ölümü bəlli idi. Bu iki gənc öləcəkdir bu günlərim. Amma bəzən görsən ki, Allah Taala iki gəncin ölümü ilə bir mesaj verir insanlığa. Ki, insan olun, adam olun, adam olun. Elədiyiniz işi kişi kimi eləyin. Nakişi kimi eləmə. Bir iş görürsünüzsə, bunun məsuliyyətini dərk eləyin elə. Bugün artıq onlarla bağlı məlumat yayılır. Asaf Əsədulluyev küçəsində yerləşən tünelin tikintisinə 2019-cu ildə başlanılıb. Həmin o, cavanlar ölən yerdə. Tunel Azərbaycan dəmir yollarının sifarişi əsasında tikinti işləri aparan Körpü Bina Tikinti MNC tərəfindən inşa olunub. Tunelin açılışı isə 2020-ci ilin martın 13-ünə təsadüf eləyir. Yəni 4 ildir cəmi cümlətəni. Açılış mərasimində qırmızı lenti isə Azərbaycan dəmir yollarının
o zamanki sədri Cavid Qurbanov Mavini zaman Novruzov kəsib. Qısa araş olaraq bildirək ki, tunelin uzunluğu 388 metr, hündürlüyü 5,5 metr, eni isə 13,5 metrdir. Qapalı hissəsinin uzunluğu isə 68 metrə yaxındır. 4 il əvvəl açılış mərasimində verilən məlumata görə, yağış və qurunç sularının kənarlaşdırılması məqsədi ilə nasosxana tikilib. Bunun üçün 3 nasos, bundan əlavə də 100 kilovatlıq transformator və generator quraşdırılıb. Amma görünən və real mənzərə odur ki, ötən gecəki hadisə zamanı nə 3 nasos, nə 100 kilovatlıq transformator, nə də generator işə yarayıb. 2019-cu ilin tunelin qazıntı işlərinə başlanılıb. Ötən müddət ərzində onların yararlılığı yoxlanılıbmı? O da tunel kimi sual altındadır. O ki, qaldı köprü bina tikintiyə, bu MMC-nin rəhbəri Xəlil Göyüşovdur. Sonuncudan şirkət 2001-ci ildə təsis edilib, istər Bakıda, istərsə də bölgələrdə bir sıra milyonluq layihələrin icraçısı olub. Bu layihələrə keçmiş Şəfa stadionunun qarşısındakı yeraltı keçid, Bakı Olimpiya stadionunun Heydər Əliyev adına hava limanı avtomobil yoluna keçidi, Suqovşan su anbarının təmir və bərpası, Muğanlı, İsmaili, Qəbələ avtomobil yolunu, Sabunçu, Pirşağı, Sumqayıt dəmir yolu stansiyasının yenidən qurulması və s. kimi obyektləri, tikintiləri misal çəkmək olar. Maraqlıdır ki, Sabunçu rayonu ərazisində bu şirkətin daha öncə tikdiyi başqa bir tuneli də su basmış, o zaman da bir neçə avtomobil suyun altında qalaraq yararsız vəziyyətə düşmüşdür. 2019-cu ilin sentyabrında baş verən həmin hadisə zamanı nə dünənki kimi aramsız yağışlar yağmışdı, nə də başqa bir fəlakət baş vermişdi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov da dediyi kimi, ola bilər ki, tikinti zamanı nöqsanlara yol verilmişdi. Təbii ki, bunun da araşdırılması aidiyyatı qurumların üzərinə düşür. Gələk görə, bu Xəlil Göyüşov kimdir? Deməli, Körfi Bina Tikinti MMC-nin direktoru Xəlil Göyüşovdur. Jurnalist Zavanşin Həsənli sosial şəbəkəsində belə bir hesabında, belə bir post paylaşıb. Xəlil Göyüşovun oğlu Ramiz Göyüşov bir neçə il əvvəl Almaniyanın Hamburg şəhərində 40 milyon avroluq, yəni 80 milyon manatlıq arena otelini alıb. Görəsən, hüquq mühafizə orqanları bu məlumatı araşdıracaqmı? 80 milyon manat tikinti biznesi ilə məşğul olan birinin oğlu əgər Almaniyada 80 milyon manata otel alırsa, deməli bunun arxasında 8 milyard pulu var. Yəni bu çıxılı bir adam deyil, böyük bir adamdır. Əgər tikinti şirkətinin sahibinin oğlu bu qədər pul qazanırsa, tikinti şirkətinə bu tenderləri qeyri-qanun yollarla yoxlamadan verən sahibkar, yəni dövlət qurumu görür nə qədər pul alır. Yəni Azər Dəmir Yol. Təbii ki, bu pullar bölüşdürülür, dostlar. Bu pullar elə belə sıradan pul deyil. Kimsə, bizim məmurlar, nazirlər, komuta sədrləri, kim belə göyüş o xəri kimi adamların ağzına belə atarlar. Yəni ki, ala qardaş, bu sənə elə şey yoxdur. O ucuna daha doğrusu, ağzına deyəndə belə pis çıxır. O ucuna atarlar, ucağına atarlar. Ki, ala sən bunu ye, elə şey yoxdur. Ola bilər ki, Bakıda baş verən bu hadisədən dolayı adamı cəzalandırsınlar. Və yaxud da həmin o motora, transformatora və digər o avadanlıqlara baxan qurum hansısa o qurumun müəyyən bir adamını cəzalandırsınlar. Ola bilər ki, hansısa bir yetim mühafizəsini tutsunlar bu işə görə. Və bütün yükü qoysunlar onun boynuna ki, və sən demə, motoru bu işlətməliymiş, amma işlətməyibdir. Və yaxud da, nəm kimisə bir işıqla bağlı bir adamı tutarlar ki, sən demə, bunun transformatoru işləməmiş, nəsə də bir adam tapacaqlar hər halda. Amma mən dünən efirdə dedim və dünəndən bugünə bütün Azərbaycan mətbuatını, eləcə də başqa deməli, YouTube kanallarını izlədim. Çox təəssüflə qeyd eləmək istəyirəm ki, dostlar, heç kim mənim qaldırdığım məsələni qaldırmır. Hər kəs düşüb yağışın üstünə, köprünün çökkəliyinə, bir də bu transformatorun, generatorun üstünə. Bir şey yoxdur. Problem onda deyil, dostlar. Problem Bakı şəhərinin baş planını pozub, qanunsuz yollarla tikintilərə icazə verən möhtəkirlərdir. Problem budur, buradadır.
100 mənzil tikilib Sovet hökumətinin vaxtında və çəkilən xətlər, köməkçi xətlər, hansı ki o kanalizasiya xətti deyirik biz, həmin xətlər gedir, ana liniyaya qoşulur. Ana liniyaya qoşulmaq üçün çəkilən bu xətlər. Burada cəmi cümlətənin 100 ailə üçün hesablanıbdır. Və o da hesablananda da göstərilir ki, məsələn, tutalım bunun diametri, əgər 100-dürsə, bunun 50-si kanalizasiya, yəni 100 mənzil üçün ayrılır, yerdə qalan 50% isə qurum suları, yalıq suları, qal suları, nəmlərlə bunlar üçün ayrılır. Və bugün Bakı şəhər icra hakimiyyəti, indi də hal-hazırda şəhər salmanın plansız şəkildə icazə verdiyi qeyri-qanuni tikintilər, 15 mərtəbəli binalar var. Deməli, 5 mərtəbədə olan 100 mənzilin yerinə 15 mərtəbə tikilir, yəni 3-ə vurulur əlavə. Neçə olur burada? 300 ev. Hesablanan bu boru, yüzlük boru hesablanıb 100 ailəyə, artıq 300 ailə qoşuldu. Üstə gəl yağış suları, qurum suları, bir də qar suları. Üstünə də bunu gələndə artıq yüzlük turbanın 50% bu binanın hesabına dolurdursa, 300 bina artıq bu dolur, həm də geri axır. Azərbaycan dünyada yeganə ölkədir ki, onun kanalizasiyasından su axmır, onun kanalizasiyasından su daşır. Başqa belə bir şey yoxdur. Kanalizasiya zaten suyu dağıtıb aparmaq üçündür bu xəttlər. Geriyə püləmək üçün deyil ki, kanalizasiya xəttlərin ağzına, hamısından daşıb tökülür. Çünki niyə? Yüzlük boruya sən 500-lük su vurubsan. Təbii ki, bunun 100-ünü bu tutacaq, 400-ünü çölə buraxacaqdır. Ne deməli ki? Bunun günahı isə, dostlar, nə kollektordadır, nə generatordadır, nə o anası ölmüş fəhlədədir, nə də başqasındadır. Bunun günahını, xahiş edəm, adı düzgün çağıraq. Bunun günahı Bakı şəhər icra hakimiyyəti ilə bircə şəhər salmadadır. Çünki öz peşələrinə aid olmayan vəzifələri gəlib oturanda, bu sahəni bilməyən bir adam oturanda nəticə bu olmalıdır. Hələ siz birazdan Bakı şəhərində başqa şeylər görəsiniz. Yağış yağmıyor ki, intensiv yağış yağdı, evdə razı odur, intensiv yağdı. Fəlakət odur, nə fəlakət? İkinci, bizim insanlarımızda da günah çoxdur. Ford maşınla bilə-bilə ki, körpü doludur, gedir birbaşa girir suyun içərisinə. Hara girirsən suyun içinə? Nə məqsədlə girirsən ora? Ora hava atmaq üçündür. Mən girdim, keçdim, çıxdım o tərəfə, keçəndən sonra çıxacağım hamıya, bir dənə video paylaşacağım ki, bax, bizim evimizi yıxan həm də bizim bu eqoizmdir. Eqoist olmağımızdır. Təkəbbürlü olmağımı çıxıb bir video çəkəcəm, TikTok səhifəmdə paylaşacağım, atacağım ki, qardaşlar, baxın, mən görün, hardan keçmişəm bir. Anlamış ki, ora onun məzarıdır. Girdiyi həmin tunel o iki şəxsin məzarıdır. Ora girmək olmazdı. Zaten o gənclər öləcəydilər. Həmin anda, həmin dəqiqədə ölməliydilər onlar. Amma bu cür ölməməliydilər. Bəlkə də gedib qəzada öləcəydilər onlar. Bəlkə də başqa şeylər baş verirdi. Amma burada əsl günahkarların adını çəkmək lazımdır. Əsl günahkarlar isə dostlar, bir daha deyirəm, Bakı şəhər icra hakimiyyəti Eldar Əzizov, Bakı şəhər icra başçısı Hacıbala Abdalıbov, eləcə də şəhər salma. Vəssalam, bu iki təşkilatın yaxasından yapışmaq lazımdır. Çünki niyə? Mən tikintilərə icazə verən bu iki təşkilatdır. Məcbur eləməlidirlər şirkətləri ki, yaxud da şirkəti məcbur eləməməlidir. Niyə şirkəti məcbur eləməlidir? Əgər sən icazə verirsənsə ki, burada 5 mərtəbənin yerinə 15 mərtəbə tikilsin, bir binanın yerinə 3 bina tikilsin, qardaş, zəhmət çəkib, bunun kanalizasiya sistemini də çəkməlisən. Qoymalısan tikinti binanın yanına, deməlisən ki, qardaş, bundan sonra sən qoşulasan, bu xəttə, əlavə xəttlər çəkilməlidir. Çəkilirmi? Çəkilmir. Niyə çəkilmir? Yeyilir. Bəlkə də bu günlərin hesablama palatası girib-girib həmin yerlərdə bir araşdırma aparsa, baxacaq ki, o xəttlərin hamısı yenilənibdir. Yeni xəttlər çəkilibdir. İkinci məsələ, əsl məsələlərdən biri nədir? Bütün yollarda, yol kənarlarında təxminən bu endə, bu endə arxlar var idi, sağ sol, asfalt mali olurdu. Asfalta düşən yağış kənarlara gedirdi, həmin arxlara tökülürdü. Arxlar vəsitəsi ilə gedib birbaşa kanalizasiyalara dolurdu. Və buna görə də yollarda su qalmırdı. Bu bizim bəyənmədiyimiz Sovet hökumətinin vaxtında idi. Elə ki, Hacıbala Abdalıbov gəldi, hətta Rəfail Allahverdiyevin vaxtında da, başa izləşmək vaxtında belə o yollar var idi. Hacıbala Abdalıbov gələndən sonra özünü qoydu, bilmirəm nə yerinə, yalandan başını əstirə-əstirə, cənab prezidentə qurban olum, başına dolanım, hafoslu çıxışlar eləyə-eləyə, Bakının anasını ağlatdı. Ümumiyyətlə, Bakı şəhərinin belini qırdı bu adam. Bugün baş nazirin mavini kimi oturub orada rahat şəkildə nəfəs alır. Bu adam çərmıxa çəkilməlidir, bu adam gəlməlidir üstündə qa, ifadə verməlidir. Hanı bu axlar? Niyə bu axlar yeşdirilib? Axların üstündə olan dəmir barmaqlıqlar vardı belə qalın. Onun hanı dəmirləri? Hacıbala Abdalıbovdan soruşmaq lazım. Bakı şəhərində sökülən trolleybus xəttləri haradadır?
değeri milyonlarla örtülen tramvay hatları harda Hacıbala malı. Niye bunu bizim müvafık kurum dediğimiz kurumlar araştırmıyor? Her ola. Bu Hacıbala Abdalıbey'e olan sevgi neyle bağlıdır böyle? Niye bunu bu kadar seviyorsunuz siz? Niye araştırmışsınız? Bahçeşehir'in böyle bir trolleybus hattı vardı. Hamısı misiz onların. Orada kıymetine de. Hala ben reisi demirəm. Hani bu demir yolunun reisleri, tramvay hatlarının? Doruşan var mı Hacıbala Abdalıbey'da? Sabah Hacıbala Abdalıbey'da bu metronun reisi Tağı Ahmet Öçüm başı yere koyacak. Kimin üstüne cinayeti kaldıracağız? Her şeyi Allah'tan gözlemeliyiz biz. Hükümetin, müvafiq kurumların, devletin, hüquq mühafizə organları işini Allah görmelidir. Allah cezalandırmalıdır. Niye bunları? Siz neden yanaşsınız onda? Niye siz bu adamın üstüne cinayeti kaldırmışsınız? Kaldırın nedir? Çekin ortalığa. Görün, bunların evlatları biri Vahabi, biri milyardı, biri trilyardı, biri Almanya'da 40 milyona euroya, yani 80 milyona otel alır. Biri ne bileyim İngiltere'de alır, biri Fransa'da alır. Kardeş, soru şunda bir. Alın pulu çeşidin, kaytarın bizim büdcemize de. Yemeğe de, kellemeğe de, öyle şerait yaratmaya da ki bu cinayetin Azerbaycan vatandaşları, neyin ki Azerbaycan vatandaşları? Azerbaycan hükümetinin başçısı böyle eziyet çekir. Bunların gördüğü o notarız işlerden dolayı. Bütün köprülerin altı dolu. 1000 tonlarla, 10.000 tonlarla demir sattılar bunlar. Hesaba vuran oldu mu? Bugün onu ben açıklayacağım.